Hörmətli dostlar, hal-hazırda Şəhidlər Xiyabanına gedən yolun üzərindəyik. Burada artıq siyasi partiyalar və insanlar toplaşmağa başlayıbdır. Şəkil deyirsən, o şəkil yolu deyirsən. Təsanatdın mənəsi? Buradasan, getməyəcə rayonuz olur tərəflərə. Gedəcəm 25 yıl. Kimə gedəcəm? Amma bir nəfər yeri var. Sən bir dəqiq etmişsən, niyə? Mən sənə təbii cəhətində duran bir dünya şey aldım da, türmən şeyini aldım. Aynı benim çox parçası pasportu görəm. Yox, başlıq, pasport bağlıqlarım. Bu mən sənə əlaqə saxlayıram, əgər ki, olsa, ola bilər ki, yerdə ki, almasa sana çatsın, yəni elə vacib görürsən də bir söhbət eləyək. Olar. Olar. O deyir, mən də bəldiyə zadı təhsil edəm. Yaxşı. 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 Qaydaş siz idarə? Bəli. Başınız daha da olur. Mən başımı da qoydum. Aşağıda bir qaydaş. Hal-hazırda deməli Şəhidlər Xiyabanına gedən yolun üzərində polis kordon qurubdur. Hələ ki, polislə vətəndaşlar arasında hər hansı bir problem yaşanmır. Thank you.